Bu da Heydər Əliyevin imzası ilə verilmiş yapım vəsiqəsidir. İndi biraz nə bəlkə də görükməz. Töküblər kanala bu su. Deməli bunların şey sonudur. Bunlar nə bilim vəsiqələrindən imtina eləyirlər. Eyni o Komünist Partiyasının biletləri yanan kimi yapım vəsiqələri kanallarda gəzir. Nə bəladır bilmirəm. Bilənlərdən xahiş eləyirəm. Bəlkə araşdırsın görək bu nə məsələdir belə. Çox biabırçı vəziyyət yaranıb. Belə bu qədər yəni bu yapım vəsiqəsidir. Baxın. Yeni Azərbaycan Partiyası. Kanalımızın daimi izləyicilərindən biri maraqlı bir hadisəni çəkərək bizə göndərib. Belə ki, izləyici onlarla Yeni Azərbaycan Partiyasının vəsiqəsinin su kanalına atıldığını deyir. Səbəbləri haqqında izləyicinin özündən eşidək. Demək dostlar, mən bu günləri bir dənə hadisə ilə üzləşmişəm. Gəlmişəm çöl yerimizə su suvarmağa. Görəm yapım vəsiqəsini atıblar bu suyun içinə. Vay bu o yəqin kimindirsə, adın demirəm, indi yazıqdır, işdən zətdən çıxardarlar, bədbəxt eləyərlər. Amma bu adam imtina eləyib. İmtina eləməyinin də səbəbi odur ki, deməli bu adam yerin suvara bilmir. Bu adam yerin suvara bilmədiyinə görə 5-10 dənə yapçıdır, deməli kətdə cəmi. Gəliblər, vəsiqələrini atıblar suyun içində, amma qorxularından demirlər. Güya yüngülvari 100 manat bunlar maaş alırlar. Bu da Heydər Əliyevin imzası ilə verilmiş yapım vəsiqəsidir. İndi biraz nə bəlkə də görükməz. Töküblər kanala bu suyu. Deməli bunların şey sonudur. Bunlar nə bilim vəsiqələrindən imtina eləyirlər. Eyni o Komünist Partiyasının biletləri yanan kimi yapım vəsiqələri kanallarda gəzir. Nə bəladır bilmirəm. Bilənlərdən xahiş eləyirəm. Bəlkə araşdırsın görək bu nə məsələdir belə. Çox biabırçı vəziyyət yaranıb. Belə bu qədər yəni bu yapım vəsiqəsidir. Baxın. Yeni Azərbaycan Partiyası nədir? Dünənin, bugünün və gələcəyin partiyasıdır. İstəyəsən nə bugünündür, nə ki dünənin var idi. Bugünlə gələcək çəzib, bugün atıblar suyun içinə daha. Yəni kanalda çoxdur, suyun içində zaten. Hara baxsın, kanalca sizə doldu bu partiya bileti ilə. Atıblar kollektor kanal doludur. Kütləvi şəkildə üzdə. Yəni bir-iki dənə döyür, prosto. Yəni mənə hal-hazırda əlim çatan budur da. Yəni o birisilər axıb gözümlə yurdunub gedir.